Azərbaycanın Qarabağ bölgəsində həyata keçirilən lokal xarakterli antiterror tədbirlərindən sonra əraziyə baxış zamanı aşkarlanan TOS-1A od saçan sisteminin raketlərdən bir hissəsinin 2021-ci ildə istehsal olunduğu müəyyənləşdirilib. Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, bundan başqa, bölgədə aşkar edilən Kornet və Fagot tank əleyhinə raket komplekslərinin idarə olunan raketlərindən bəzilərinin 2020-ci ilin sonunda bağlanmış müqaviləyə əsasən Ermənistan tərəfindən istehsalçılardan başqa, bəzilərinin isə 3-cü dövlət vasitəsilə satın alınaraq Qarabağa gətirildiyi müəyyən edilib. Bu faktlar lokal xarakterli antiterror tədbirlərinə qədər Ermənistandan Azərbaycanın Qarabağ bölgəsinə Laçın yolu vasitəsilə qanunsuz hərbi daşımaların həyata keçirildiyinin əyani sübutudur.